Nəticədə də 100 kvadrat evdə orta hesabla 12-13 ilə 20 kvadrat metr arasında fərq yaranır. Aldığınız mənzilin otaqlarının plintusdan plintusa qədər olan ölçüsü, habelə balkon sayından asılı olaraq bəzi hallarda balkonun iç ərazisi 0.5-ə vurulur, bəzən 0.3-ə vurulur. Habelə köməkçi ərazilər, məsəl üçün dəhlizi, mənzilinizin dəhlizi, sanitar qovşağı və s. onlar da müxtəlif koeffisientlərlə hesablanır. Amma oxdan oxa aparılan hesablanmada isə sizin mənzilinizin içərisindəki arakəsmə divarlar da burada hesablanır, şaxta da hesablanır, yəni sizin əraziniz olaraq. Nəticədə də gəlir, dövlət çıxarış verərkən sizin arakəsmə divarların alt hissəsini hesablamır, yəni sizin payınıza düşən hissəsini, balkonunuzu ya 0.3 koeffisientlə, ya 0.5 koeffisientlə hesablayır. Nəticədə də 100 kvadrat evdə orta hesabla 12-13 ilə 20 kvadrat metr arasında fərq yaranır.